Եվ ասցի, որ ցավոք այդ թիվը վերջնական չի։ Ermənistan baş naziri Nikol Paşinyanın parlamentdə Azərbaycanla istənilən sənədi imzalamağa hazır olduğunu bəyan etməsindən sonra paytaxt İrəvanda kütləvi etiraz aksiyalarına start verilib. Etirazçılar baş nazirin iqamətgahının yerləşdiyi Baqramyan 26 prospektinə toplanıblar. Ermənistan media orqanları indiyə qədər iqamətgah qarşısına çoxlu sayda şəhər sakininin axın etməyə davam etdiyini bildirib. Bundan belə hər keçən saat ərzində iqamətgah qarşısında situasiya bir qədər də gəlizləşir. Etirazçıların bir qismi iqamətgahın giriş qapılarını sındıraraq içəri girməyə çalışırlar. Aksiyalara aktiv çağırış xüsusilə müxalifətin nəzarətindəki media orqanlarından səslənir. Məhz bu orqanlar da artıq Paşinyanın iqamətgahı tərk edərək onun üçün nəzərdə tutulan iqamətgahda gizləndiyini bəyan ediblər. Etirazların başlamasından az sonra Paşinyan öz Facebook səhifəsində bugün səsləndirdiyi bəyanatları təksib edib. Onun Azərbaycanla heç bir sənədə imza atmayacağı vədini verməsinə baxmayaraq, etirazçı kütləni dağıtmaq mümkün olmayıb. Üstəlik, Ermənistan Milli Təhlükəsizlik Xidməti Paşinyanın bugünkü çıxışının bir sıra kütləvi informasiya vasitələri tərəfindən saxtalaşdırılaraq çatdırıldığına dair bəyanat yayıb. Paşinyanın bəyanatı həmçinin Qarabağdakı separatçıları da təşvişə salıb. Belə ki, separatçıların liderlərinin təşəbbüsü ilə 200-300 nəfərlik dəstə Xankəndidə etiraz aksiyasına başlayıblar. Üstəlik, terrorçuların lideri Arayik Karutunyan Paşinyanın bəyanatına qarşı çıxaraq Ermənistanın Azərbaycanla imzalanacaq hansısa sənədi tanımayacaqlarını bildirib.